Belə bir budaqlar almışam. Bir de yarpaq vardı üstündə. İki cür rəngi var, belə açıq, tünd. Burada da ayrıca belə bir dipçək almışam. Altılığı da var. Bu da gipsdir. Şimdi bunu sadəcə olaraq bilməm necə qatışdırım. Qatışdırıb istəyirəm bərkiyənə yaxın bu budaqları içine salın. Ondan sonra altını göstərəcəm, bilməyəcəmsə. Belə bir şey elədim. Buraların yaxşı arasını doldurum ki, çıxmasın, boşluq yaranmasın orada. Bu hissəsi böyle çox ağdır deyə sprey vururam ki, biraz ağalsın. Bir sonra üstünə də bence otlardır, otları üstünə düzmək istəyirəm. Baxız böyle bir şeydir. Bu sapdır. Nədirsə belə ələ belə ilişir. Özdəki mənim əllərimə vəbşə belə təbii görünür. Sadəcə olaraq bu ağlar təmizləmək lazımdır. Əslində o sprey vurmasaq da olardı. Elə bildim ki, bu seyrək olar. Biraz balaca görünürdü. Dibi ağ hissələri görünür deyə sprey vurdum ki, güya ki, kamuflaj eləmək üçün. Amma belə heç bir şey görünmür. Şundan nəm olan vaxtı vurdum ki, böyle biraz yapışsın, amma üstündəkiləri kimsə dartışdırsa çıxacaq. Belə əl vurmayasam buralara. Buralara daş da yığılsa da qəşəng olardı. Sadəcə olaraq məndə bu var idi evdə, ona görə bunu elədim. Xırda-xırda daşlar olur evdən qəşəng. Onlara görünmək olardı.